hər kəsi xəbər vələtçisi kanalından salamlayaraq Qaraqabğla bağlı mütəmadi xəbərlər verdiyimizə görə Erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib şərhləsməsində Qaraqabğ Azərbaycanıdır yazın. Pop Aloe viruslara qarşı immunitetinizi mükəmməl dadla gücləndirin. Rusiyanın sülhəramlı qüvvələrinin nəzarətində olan ərazilərə Ermənistandan silahlar və hərbiçlər göndərilə bilməz. Bu 1 noyabr üçtərəfli bəyanatına ziddi təəssüf ki, bu günə qədər davam edir. Biz bir neçə dəfə şifahi qaydada öz iradalarımızı bildirmişik, ancaq bunun nəticəsi olmadı. Ona görə biz rəsmi qaydada bunu bildirdik. Bu barədə Azərbaycan prezidenti İlham Əliyev Türkiyə televiziyasına müxbirə müsahibəsində Laçın dəhlizi ilə bağlı bəzi iddialara münasibət bildirərkən deyib. Dövlət başçısı bildirib: "Siz Şuşada olarkən Laçın dəhlizini görə bilərsiniz. Orada bir yer var, yuxarıdan bütün avtomobillər görünür. Oradan məsafə bəlkə də 100 metrdir. Biz orada təbii ki, texniki vasitələrimiz, kameralarımız var. Biz Laçın dəhlizi ilə Rusiya sülhərəmli qüvvələrinin nəzarətində olan bölgələrdə baş verən hadisələri də isteyirik." Xankəndiyə gedən avtomobillərin sayını dəqiqliyi ilə bilirik. Bu yaxınlarda bizim mətbuatda bu məsələ ilə bağlı açıqlama verildi. O cümlədən göstərildi ki, son 1 ay ərzində iyulun 11-indən avqustun 8-inə də təqribən 5000-a yaxın insan Xankənddən Ermənistan tərəfinə getdi və qayıtmadı. Yəni oradan 20000 insan çıxdı və 15000 insan oraya girdi. Deməli, biz insanların sayına qədər bilirik. Təbii ki, buna son qoyulmalıdır. Çünki bunun heç bir məntiq əsası yoxdur. Nədir Ermənistan yerin müharibəyəmi hazırlaşır? Əgər belədirsə, onda biz qabaqlayıcı tədbirlər görəcəyik. Mən bunu demişdim və bir daha demək istəyirəm. Əgər yenə də Erməni faşizmi baş qaldırmağa cəhd göstərərsə, biz onun başını bir daha əzəcəyik. İkinci Qarabağ müharibəsindəki məğlubiyyət onlar üçün dərs olmalıdır. Ermənistanda cəmiyyət və hakimiyyət təbii ki, indi çox çətin bir psixoloji vəziyyətdədir. Çünki onların 30 il ərzindəki ideoloji sütunları darmadağın edildi, mifologiya darmadağın edildi. Erməni ordusunun müzəffər ordu olmasını biz 44 gün ərzində yerlə bir etdik. Onların ərazi iddiaları məhv edildi. Bu fikri Azərbaycan prezidenti İlham Əliyev Türk televiziyasının müxbirnə müsahibəsində deyib. Azərbaycan ordusunun çox çətin şəraitdə döyüşərək və böyük qəhrəmanlıq göstərərək mühüm strateji cəhillərə ələ keçirdiyi vurğulayan prezident Əlaməliyev bildirib. Onlar altı xətt istiqam qurmuşdular, müdafiə zolağı qurmuşdular və oranı keçmək böyük məharət, qəhrəmanlıq tələb edirdi. Bizim hərbiçilərimiz ölmə gedirdilər eyni zamanda o bölgənin coğrafiyası, reliefi də onlar üçün əlverişli idi. Çünki onlar dağlarda yerləşmişdilər, bütün yüksəklikləri götürmüşdülər. Biz isə aşağıdan getməli idi. İndi siz Şuşaya da gedəcəksiniz, görəcəksiniz ki, Şuşanın alınması bir möcüzə sayılır. Azərbaycanın Rusiyadan gözləntisi odur ki, üçtərəfli bəyanatın müddəaları yerinə yetirilsin, üçtərəfli bəyanat Azərbaycan, Rusiya və Ermənistan imza atıb. Həmin bəyanat icra edilir, lakin bəzi məsələlər hələ də açıq qalır. Bunu prezident İlham Əliyev Türk televiziyasına müsahibəsində deyib. O bildirib ki, Azərbaycanın Rusiyadan digər gözləntisi odur ki, Ermənistanı silahlandırmasın. Qəssələr ki, bunu görmürük, müşahidə etmirik, lakin son günlər bəzi açıqlamalar var. Bu yaxınlarda Rusiya müdafiə naziri Ermənistanın müdafiə naziri ilə görüşündə dedi ki, Rusiyadan Ermənistana silah göndərilməsi mərhələsi başlayıb deyə İlham Əliyev əlavə edib. Prezident qeyd edib ki, Xankənddə Rusiya sülh məramlarının nəzarətində olan ərazi təhlükəsiz zonadır. Biz istəyirik ki, Rusiya bizim narahatlığımızı nəzərə alsın. Ermənistana nə qədər silah verilsə də, güc nisbəti dəyişmir. Rusiya 30 il müddətində Ermənistana silah verib, amma o silahların bir qismindir. Azərbaycanda Hərbi qənimətlər parkındadır. Bürgənin yenidən silahlandırılması prosesində biz təşəbbüskardır deyirik. düşünürəm ki, onlar özlərinin bir daha məğlub olmadığını ki, məsə göstərməyə çalışırlar. Eyni zamanda son vaxtlar sülh məramlı qüvvələrin məsbələcən heyətkarları Qarabağın ərazisinə buraxması çox təəssüf doğurur. Bunu Milli Məclisin deputatı Arzu Nağiyev Ermənistanın 3-cü prezidenti Ser Sarkisyanın Rusiya sülh məramlılarını müvəqqəti yerləşdirdiyi Azərbaycan ərazilərinə səfərini şərh edərkən deyib. Onun fikrincə səfərin əsas məqsəd də ondan ibarətdir ki, Qarabaq klanı öz fəaliyyətini bərpa etməyə çalışır. Nəyin bahasına olursa olsun gəlibəmin ərazilərində görünməyə çalışsılar. Son vaxtlar bilirsiniz ki, Qarabağda yaşayan ermənlərlə Ermənistanda yaşayan ermənlər arasında böyük bir uçurum yaranıb. Onlar hiss edirlər ki, bu məsələni yenidən gündəmə gətirsinlər və cəmaatın köçünün qabağını alsınlar. Köçün qarşısını almaq üçün məhz sabiq prezident Qarabağın müxtəlif rayonlarında görünməsi düşünürəm ki, əsasən siyasi addımdır və parlament seçkilərində də onun qələbiyyəti Paşinyana qarşı atdıqları addımlar da bu səfərlərlə əlaqədardır. Əsas niyyətləri odur ki, köçün qarşısını almaq üçün təbliğat, təşviqat işləri aparılsın. Qeyd etdik ki, Ermənistanın 3-cü prezidenti Serçarkisyan Rusiya sülh məramlarını müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərinə gəlib. Sarkisyan Hoca Vantraqın Oğuzkəndində yerləşən Amaras monastırına bax çəkir. Azərbaycanda Sabik idarə rəisi Hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin Sabunçu rayon idarəsinin sabiq rəisi polkovnik Rövşən Babayev həbs edilib. Qeyd etdik, Rövşən Babayev daha öncə səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin Gədəbəyərən rayonunun idarəsinin rəisi vəzifəsində çalışıb. Bu gün Xankənddə və ətraf kəndlərdə yaşayan erməniləri də bizim cəmiyyətimizə mütləq inteqrasiya edilməlidir. Onlar üçün bu daha böyük fürsətlər yaradacaq. Axaraz xəbər verir ki, bu sözləri Türkiyə televiziya kanalına müsahibəsində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev deyib. Bakıdakı erməni kilsəsinin təmir olunduğunu vurğulayan dövlətimizin başçısı qeyd edib. O, şəhərin mərkəzində yerləşir və əgər oraya kimsə getsə görər ki, orada 5000-ə yaxın erməni kitabı var. Amma bizim məsuliyyətlərimizə ettilər müqayisə üçün deyim ki 60-dan çox məscidimizi yerlə bir etdilər. Ona görə bu gün Xankəndidə və ətraf kəndlərdə yaşayan ermənilər də bizim cəmiyyətimizə mütləq inteqrə edilməlidir. Onlar üçün bu daha böyük fürsətlər yaradacaq. Prezident İlham Əliyev bildirib ki ümumilikdə Cənubi Qafqazda Azərbaycan, Gürcüstan, Ermənistan arasındakı üçtərəfli əlaqələrin yaradılması üçün ilkin addımlar atılmalıdır və biz buna hazırıq. Rusiya Qarabağda ermənlərə ev tikir, sosial problemlərin həllində iştirak edir, təhsil və qan vermək xiyası keçirir. Daha nə qaldı? Rusiyanın Qarabağda kərmənlərə pasport faylamaсына bircə addım qalıb. Rusiya Ukraynanın şərqində separatçılara nəzarət etdiyi ərazidəki insanlara pasportları faylıb və bununla da müdafiəsi altına alıb. Moskva separatçı Abxaziya, Janubasiyetiya və Dnestr bölgəsində də pasport əməliyyatı keçirib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Rusiyanın beynəlxalq hüququ pozmasına cavabı belədir: Yalandır. Rusiya beynəlxalq hüququ pozmur. Birincisi, hər bir ölkə özü müəyyənləşdirir ki, kimə vətəndaşlıq verə bilər. İkincisi, hər bir insan da hansı ölkənin vətəndaşı olmaqda sərbəstdir. Qəlbəcər rayonunda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Xəbər az reporta istinadən xəbər verir ki, VAZ 21021 markalı avtomobil idarəetmədən çıxaraq aşıb. Hadisə zamanı avtomobildə olan 5 nəfərdən 3-ü Natiq Məmmədov, Hüseyn Əmraslanov və Niyaməddin Hüseynov xəsarət alıblar. Yaralılar Gəncə şəhərində yerləşən xəstəxanaların birinə aparılıblar. Onların hər üçünün vəziyyətinin normal olduğu bildirilir. Qeydədəki avtomobil qəzasına düşənlər Kəlbəcər ərazisində infrastruktur işləri görən şirkətlərdən birinin əməkdaşlarıdır. Faktla bağlı araşdırmalara başlanılıb. Avqustun ilk günlərindən anomal isti hava şəraiti fonunda son illərə maksimal temperatur göstəriciləri yenilənir. Keçən ilin avqust sayla müqayisədə bu fərq 5-7. Bəzi günlərdə hətta 10 dərəcə təşkil edir. Belə ki, temperaturun bu qədər olması bir çox insanda, xüsusilə yaşlı nəslin səhətlərində problemlərə yol açır. Nəzərə alsaq ki, pandemiya şəraiti davam etdiyi üçün avtobus və metrolarda tibbi maskadan istifadə etmək məcburidir və buna görə də insanlar nəfəs almaqda çətinlik çəkir. Maraqlıdır, isti hava şəraiti nə qədər davam edəcək? Temperaturun yüksək dərəcədə olması Ansıfəsasadlara yol açabilməz ilə bağlı Cəphəyin foya danışan Azərbaycan Dövlət Pedaqoji Universitetinin professoru, biologiya elmləri doktoru ekoloq Rauf Sultanov bildirib ki, Azərbaycanda havanın temperaturunun belə yüksək dərəcədə olması səbəbi ölkəmizin təbiət coğrafi və iqlim şəraiti ilə əlaqəlidir. Adətən yay istisi keçəndə qış soyuğu olur. Bu isə o deməkdir ki, qış nə qədər sərt keçərsə, Oqdadardakı təsərrüfatı məhsulları bol olur. Həmçinin istilərin çox olması payızda yağışların çox yağmasına səbəb olur. Azərbaycanda olan su problemi nəzərə alsaq, görərik ki, istilərin düşməsi respublikamıza çox böyük təsir göstərir. Yer kürəsində baş verən bütün proseslər günəş sistemi ilə birbaşa əlaqəlidir. İstilərdən sonra yağışların yağması, havanın mülayimləşməsi təbiətin özünü bərpa etmə xüsusiyyətləri ilə bağlıdır.